Bakıda Cənubi Qafqaz İnkişaf və Əməkdaşlıq Beynəlxalq Konferansı keçirilir. Qeyd edim ki, konferansın ilk günü işğaldan azad olunmuş Şuşa şəhərində keçirilmişdi. Bugünkü iş günündə konferansın Prezident İlham Əliyev də iştirak edir. Prezident Beynəlxalq Konferans iştirakçılarının qarşısında çıxış edib, həm işğal dövründə Qarabağda və Zəngəzurda tör edilmiş vəhşiliklər, dağıntılar barədə məlumat verib, həm də Azərbaycan Respublikasının sülh planını beynəlxalq konferans iştirakçılarına çatdırıb. Azərbaycan Prezidenti bildirib ki, ölkəmiz Cənubi Qafqazda sülhün və əməkdaşlığın tərəfdarıdır. Yeni reallıqlar yaranıb bölgədə 44 günlük vətən müharibəsində və Azərbaycanın qələbəsindən sonra. Prezident bildirib ki, Azərbaycan öz xarici siyasətini müstəqil şəkildə həyata keçirir və milli maraqlara əsaslanır Azərbaycanın xarici siyasəti. Regionumuzda təhlükəsizlik və əməkdaşlıq haqqında bugünümüzün və gələcəyimizin ayrılmaz hissəsi kimi düşünməliyik deyə Prezident bildirib. Prezident deyib ki, Azərbaycan 5 təklifdən ibarət sülh planı təqdim edib və bu həm dünya dövlətləri həm də son anda Ermənistan tərəfindən də qəbul edilib və Azərbaycan hesab edir ki, əgər sülh sazişi imzalansa, hansının ki əsasını Azərbaycanın təqdim etdiyi 5 təklif təşkil edir, Cənubi Qafqazda sülh davamlı olacaq. Hazırda konferans davam edir və konferansın ilk gününün Şuşada keçirilməsi bir rəmzi məna daşıyır. Azərbaycan 30 il işğaldan sonra Şuşanı 44 günlük vətən müharibəsi nəticəsində işğaldan azad edib. Şuşa hazırda regionda əhəmiyyətli şəhərlərdən birinə çevrilməkdədir. Növbəti konferansın isə bugün toplantıda bildirildi ki, Laçında keçirilməsi planlaşdırılır. Konferans davam edir, siz bizi izləməkdə davam edin və son məlumatları növbəti buraxılışlarda çatdıracaq.